qumlu sahil. Sular öteydi dil-dil. Saçın kimi qıvrılan dalğalara dalıydım. Dalıb ilham alıydım. Əndamını həvəslə qucaqlarkən dalğalar, qəlbimdə qasırğalar, fırtınalar coşeydi. Qısqancılıqlar doğaydı, məni hirsim boğaydı. Cumub alaydım səni dalğaların əlindən, yapışaydım belindən. Xəyalımız üzeydi sevda dənizlərində, ləpələr üzərində. İlhamımın yelkəni zərrin saçın olaydı, sular xırçın olaydı. Cumub alaydım səni dalğaların əlindən. Bu nə gözəl şiirdir. Bu nə gözəl mənzərə. Gəlin, gəlin baxın Xəzərə. Çıxalım bu zovnada kiçik qayalıqlara, seyr edərim bil ara. Gecələr sayrışarkən ulduzlar lalə kimi, işıqlar zalə kimi cilənib dağlarkən ətrafa damla damla, ən yaxın bir adamla nə gözəldir dinləmək surarın nəğməsini, təbiətin səsini. Nə gözəldir dinləmək isti yay fəsilləri, bu qumlu sahilləri. Nə gözəldir səhərlər bizim böyük ruhumuz, aşıqlaşan duyğumuz. Yenə o bağ olaydı, yenə o bağ olaydı. Yenə sizə gələydik, danışaydıq, güləydik. Yenə o bağ olaydı, səni tez-tez görəydim, qələmə söz verəydim. Arzuya bax sevgilim, tellərindən incəmi, söylə ürəyincəmi. Yenə oba olaydı. Teşekkür ederim. Çok sağ olun. Minnətdaram. Xamirə xanım, çox gözəl bir şeir idi. Bəli, hamının dilinin əzbəri.